Bugün Azərbaycanda ərzaq təhlükəsizliyinin təmin edilməsi, o cümlədən əsas ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsi ölkədə həyata keçirilən sosial-iqtisadi siyasətin mühüm istiqamətlərindən biridir. Bu məqsədlə aqrar sahəyə dövlət dəstəyi mexanizmləri təkmilləşdirilir və beynəlxalq təcrübəyə əsaslanan yeni dəstək tədbirləri həyata keçirilir. Ölkədə kənd təsərrüfatının inkişafı sahəsində formalaşan potensial dəyərləndirilir və müasir texnologiyaların tətbiqinə əsaslanmaqla taxılçılıq təsərrüfatları yaradılır. Həmçinin uzun illər ərzində işğal altında olan torpaqların işğaldan azad olunması, ölkənin ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin daha da artırılması məqsədi ilə yeni hədəflərin müəyyən edilməsinə imkan verir. Ötən gün ölkə başçısının ərzaqlıq buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair imzaladığı fərman qlobal dünya çağırışlarına tam adekvat addım kimi dəyərləndirilir. Prezident İlham Əliyevin 19 iyulda imzaladığı ərzaqlı buğda ilə özünü təmin etmə səviyyəsinin yüksəldilməsinə dair bir sıra tədbirlər haqqında fərmanı ölkəmizdə ərzaqlı buğda istehsalında yeni yanaşmanın formalaşmasına və orta məhsuldarlığın artırılmasına imkan verəcəkdir. Fərmanda ərzaqlı buğda istehsalı ilə məşğul olan təsərrüfatlar qarşısında orta məhsuldarlığın və keyfiyyətinin yüksəldilməsinə sağlanmış yeni tələblər qoyulur. Sənəd yeni stimullaşdırıcı mexanizmlərin təşviqi baxımından da olduqca vacibdir. Başqa sözlə, ilkin mərhələdə pilot layihə olaraq Kənd Təsərrüfatı Nazirliyi ilə bağlanmış müqaviləyə əsasən müasir suvarma sistemlərinin tətbiq edildiyi təsərrüfatlarda ərzaqlıq buğda istehsalı ilə bağlı öhdəlik götürmüş şəxslər tərəfindən istehsal olunan və Dövlət Ehtiyatları Agentliyinə, un dəyirmanlarına təhvil verilən ərzaqlıq buğdaya 2023-cü ildən başlayaraq 5 il müddətində məhsul subsidiyası tətbiq edilir. 7-8%-ə qədər bizim orada kənd təsərrüfatı potensialımız artmış olacaq bu hazırda olmuş torpaqlar hesabına. O cümlədən də orada biz təqribən 100 min hektara qədər ümumi taxıl sahələrinin əkini gözləyirik. Tam orada məhsullaşma başa çatdıqdan sonra və təqribən 60 min hektarda da buğda əkini gözlənilir ki, bu da bizə 300 min tona qədər deyək ki, gələcəkdə o məhsullaşma başa çatdıqdan sonra 300 min tona qədər buğda istehsalına imkan vermiş olacaq. Qeyd edək ki, ərzaqlı buğda ilə özünü təmin etmə Azərbaycan dövlətinin başlıca prioritetlərindən biridir. Çünki aprelin 12-sində 2022-ci ilin 1-ci rübünün yekunlarına həsr olunmuş müşavirədə Prezident İlham Əliyev hökumət qarşısında ərzaqlı buğda ilə 70-75% özünü təmin etmək tapşırığı verib. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.